Sual budur. Soyqırım nədir? Cavab isə absurd və amansızdır. Məsələn, Xocalı soyqırımı. Sən Xocalıda ona görə öldürülürsən ki, sən türksən. Bugün real izimiz olaraq Xocalı soyqırımına bayrağımızın üç müqəddəs bucağından yanaşacağıq. Həmin bayrağın ki, onun bütün rənglərinə görə həmişə gülləbaran olmuşuq. Mavi rəng, türkçülüyə görə, qədimliyə görə, qırmızı rəngə görə və müsəlman olduğumuza görə, İslamın rəmzi yaşıl rəngə görə. Bu bayrağa biz həmişə kəfən kimi bürünmüşük. Elə bugün də. Qonaqlar, Türkçülük bucağında tarix üzrə fəlsəfə doktoru Boran Əziz, müasirlik bucağında yazıcı Mirmehdi Ağaoğlu. Boran müəllim, Xocalı soyqırımına bugün baxanda nə görünür? Yəni artıq biz öz faciəmizə məğlub bir xalqın deyil, qalib bir xalqın nəzəri ilə baxmalıyıq. Xocalı bizə nə deyir bugün? Əvvəla bu Xocalı soyqırımını hər il qeyd eləmək lazımdırmı sualına cavab verilməlidir. Çünki bəzən insanların bir qismində hər il belə bu soyqırımları ağlaşma və yaxud da şivən qoparma kimi qeyd eləməyə ehtiyac varmı sualı yaranır. Bildirməliyik ki, doğru yanaşma deyil belə. Çünki dünyada 4000-4500 yaxın xalq yaşayır. Bunlardan təxminən 196-nın dövləti var. Ərazi və əhalisinin say baxımından bizdən çox olan xalqlar var ki, müstəqil dövlətlərini qura bilməyiblər. Çünki müstəqil dövlət qurmaq üçün millətin dövlət yaratma təfəkkürü, intellektual potensialı, gücü, əzmi, bu dövlət yaratma prosesi dövründə qabağına çıxan çətinlikləri aradan qaldırmaq əzmi olmalıdır. Bu baxımdan biz bunu hər il təbliğ eləməklə, siz bu məsələni insanların şüuraltı qatına daha yaxşı yerləşməsi üçün, beyinlərə həkk olması üçün çalışarkən xatırladırsınız ki, bax, Azərbaycan dövləti də məhz belə qırğınlardan sonra meydana gəlibdir. Bu cəhətdən də soyqırımlar, o sıradan da Xocalı soyqırımı gözünün qabağını millətçilik pərdəsi örtən bir qrup erməninin impulsiv hərəkətinin nəticəsi deyil. Bu, çox ciddi şəkildə həmin dövrdə mövcud olan Sovetlər Birliyinin və onun rəhbərliyinin türk və müsəlman dünyasına qarşı siyasətinin tərkib hissəsi idi. Və İkinci bir baxışda deyim ki, bu eyni zamanda Avropa ölkələrinin də SSR-ni dağıtmaq üçün müharibə aparmağın mümkünsüz olduğunu bildiklərinə görə millətlərarası münaqişədən və türklərin yaşadığı bu ərazini insanların üzərinə erməniləri salışdırmaqla Sovetlər Birliyini zəiflətmək istəyini kimi qorxuc bir siyasətin nəticəsidir. Yəni, bu Azərbaycan türkləri bir qrup erməninin qarşısında əsir yesir olmamışdır. Bu iki böyük qüvvənin, Sovet dövləti və onun establishmentinin siyasi və hərbi rəhbərliyinin, həm də onu dağıtmağa çalışan Avropanın böyük güclərinin ortasında qalmış bir millət idi. Buna baxmayaraq, bu xalq sıradan çıxmadı. Onun qan yaddaşı, özünə məxsusluğu o qədər möhkəmidir ki, o, bu soyqırımdakı bütün dəhşətlərə baxmayaraq ayağa qalxa bildi. Bu baxımdan da biz müstəqilliyimiz və ərazi bütövlüyümüzün təmin edilməsi uğrunda bu türk xalqının dünyadan köçülməsi və qətl edilməsini ürək ağrısı ilə qəbul edərək bugün onları amma minnətdarlıqla xatırlayırıq. Onları biz ehtiramımızı bildiririk, rəhmət oxuyuruq, çünki onlar müstəqil və ərazi bütövlüyünü yaşam prinsipinin mənası hesab edən adamların hər birinin əvəzinə dünyadan köçmüşlər və ona görə də biz bunu belə qiymətləndiririk. Çox maraqlı cəhət bir də həm də orasından ibarətdir ki, ermənilər bu ərazidə qədim türklərə məxsus olduğunu bildirən maddi mədəniyyət abidələrini məhv eləmişlər. Bilirsiniz, məsələ burasındadır ki, Azərbaycan Qafqazın, Qafqaz da dünyanın bir parçasıdır. Dünya tarixinin vahidliyi nəzəriyyəsindən çıxış eləsək deməliyik ki,
en qədim dövrdən müasir dövrə qədər insanın yaşam təkamülünü və prosesini öyrənən ən gözəl maddi mədəniyyət abidələrindən biri də Xocalıda olmuşdu. Xocalı Gədəbəy mədəniyyəti də elə buradan meydana gəlmişdi və bu hələ vaxtilə Sovetlər dövrü arxeoloji ədəbiyyatında da belə göstərilmişdi. Oradan son Tunç və erkən dəmir dövrünə, Azərbaycan türklərinə məxsus olan çoxlu sayda maddi mədəniyyət abidələri vardı. Və ermənilər bu cəhətdən həmin maddi mədəniyyət abidələrini məhv etməklə bu ərazinin türkə məxsus olduğunu yer üzrünə silməyə çalışmışdı. Bilirsiniz məsələnin maraqlı cəhəti nədir? Məsələn, çox doğru olaraq hər il may ayının 9-unda Alman faşizmi üzərində qələbəni dünya xalqları qeyd eləyir. Gözəl, heç şübhə yoxdur. Amma onlar bir unudurlar ki, Almanlar heç olmasa işğal etdiyi ərazidə o ərazinin qədimdə kimə məxsus olduğunu yer izindən silməklə məşğul olmamışdılar. Orada yaşayan insanların qədim yaşayış məskənlərini yandırılmış torpaq siyasəti nəticəsində yerlə bir eləməmişdilər. Onlara məxsus olan qəbir abidələrini və yaxud da digər sonraki illərdəki maddi mədəniyyət abidələrini dünya irsinin xəzinəsindən hesab olunan abidələri yer üzündən almanlar silməmişdilər. Amma ermənilər bunu eləmişdilər. Bu baxımdan erməni faşizmi, türkə qarşı həyata keçirdiyi bu qəddarlığı, vəhşiliyi dünyanın digər xalqlarındakindən daha dəhşətlidir. Bugün onların arxasında duran insanlar unutmasınlar, əmin olsunlar ki, o dövlətlər də siyasi və iqtisadi cəhətdən zəifləyəndə elə ermənilər növbəti xəyanəti, arxadan zərbəni onlara da vuracaqdır. Azad Mirzə Canzadənin ruhu şad olsun bizim böyük dühamızın bir sözü yadıma düşdü. Dedi, ermənilik milliyyətçilik deyil, ermənilik diaqnozdur. Bir patoloji xəstəlikdir. Yaxşı bir müftədaya gəldik. Maddi mədəni abidələr, irslər. Bizim qələbədən sonra Qarabağa ezam olunan reportyorlarımızdan biri də və bizə oradakı məsələləri ən konseptual, ən dolğun, ən samballı şəkildə çatdıran barmaq sayı jurnalistlərdən biri də yazıçı Mir Mehdi Ağoğludur. İstəyirəm Mir Mehdi bir yazıçı gözü ilə, yəni təkcə oradan verdiyin reportajlarla deyil, həm də ədəbiyyat olaraq oradan nə götürə bilərik biz və nələr baş verib orada? Ermənilər bizim maddi mədəni abidələrimizə nə divanı tutublar? Mənə gəlir ki, bu haqda çox geniş də danışmağa ehtiyac yoxdur. Çünki xalq artıq bir çox o kadrlar, videolar, oradan reportajlar verilib və ümumi mənzərə artıq hər kəsə bəllidir. Bizim işğaldan azad olunmuş ərazilərdə tutalım binalar, inzibati obyektlər, nələrsə dağıdılıb, məhv edilib. Amma məhz müqəddəs yerlər, məscidlər məhv edilməyib. Onların çoxu saxlanılıb və onların hər birində də yəni, mal tövləsi çox azdır. Əksəriyyətin sanki bilərəkdən mənəvi olaraq da bu bizə qarşı müharibə mi deyim, təzyiq mi deyim göstərmək məqsədi ilə məhz o müqəddəs yerlərdə heyvan saxlayıblar. Tövləyə çeviriblər, donuz saxlayıblar. Sanki yəni sökməyə qalsa daha belə memarlıq cəhətdən, daha daşı, keyfiyyətli obyektlər bulardır. Amma onlara dəymiblər, onları təhqir eləmək üçün də belə deyim də. Və ümumiyyətlə ermənilərdə mənim xoşuma gələn bir xüsusiyyət var, onu deyim. Ermənilər bəlkə dünyada yeganə xalqdır ki, bizi bizdən yaxşı tanır və bizi öz adımızla çağırırlar, türk. Biz sadəcə olaraq bunu danırıq, bunu qəbul eləmək istəmirik. Biz türk olduğumuza görə və bu ərazidə tarixən yaşadığımıza görə ermənilər bizə düşmən kəsiliblər. Və Xocalı faciəsi də bizim türk olduğumuza görə oradakı, əlbəttə xalqlar müharibə də aparır, bu tarix boyu baş verib. Amma günahsız insanlara qarşı yönəlmiş bir bu aktdır da, terror aktıdır, cinayət aktıdır. Və bir məsələni deyim ki, biz buna biraz da kontekstini genişləndirməli. Bu, bəşəri cinayətdir. Bu, insanlığa qarşı cinayətdir. Bunu Asvensimlə,
digər cinayətlərdən, xatından, digər katından, digər cinayətlərdən, bu terrorlardan fərqləndirmək olmaz. Bu, biz əgər bunu dünyanın başqa xalqları əgər bugünkü fikirləşirsə ki, bu türklərə qarşı, azərbaycanlılara qarşı olmuş cinayətdir, buna göz yumaq. Biz bunu ilə sabah bu cür cinayətlərin başqa coğrafiyalarda, başqa xalqların başına gəlməsinə rəvaz verəcək, ona elə bir özümüz vasitəsi olacaq. Onda gəlin belə danışaq. Müharibə ümumiyyətlə bəşəri mədəniyyətsizlikdir. Bəli. Yəni 21-ci əsrin insanı qəbilə təfəkküründə qalıb müharibə eləyirsə, bu bəşəri mədəniyyətsizlikdir. Amma müharibənin özünün də əxlaqı olur. Qanunları var. Birləşmiş Millətlər Təşkilatı tərəfindən müharibənin aparılması qaydaları haqqında qanun qəbul olunubdur. Çox doğru qeyd edirsiniz. Yəni, bu ermənilərin timsalında biz, bu, onsuz da mədəniyyətsizlikdir də bu müharibədə. Bunun da içində bir əxlaqsızlıq görürük. Yəni, bu uşağa güllə atmaq nə deməkdir? İndi qar yağıb Azərbaycanın hər yerinə. Mən qara görə ağlım kəsəndən bəri sevinə bilməmişəm. Çünki Xocalı kadrlarında buzun üstündə əyaqyalın qadınları görmüşəm. Şəhriyar, mən bu yaxında... Yəni, bizə vurduğu travmalar həm də təbiətlə assosiasiya olur deyə. Biz Ağdama səfər elədik bu yaxında. Orada Xocalı faciəsinin izləri ilə tanış olduq. Siz şahidi olmuşsunuz da, bayaq da dediniz. Qaraqaya tərəfdə gələndə. Ağdam Cümə Məscidində ora gətirilirdilər. Orada olduq. Sonra Şelli dağı ətrafında olduq. Şelli Qaraqaya tərəfdən, elə Şelli deyilənə. Bir Qaraqaya tərəfdir, bəli. Orada hələ qar yağmırdı, hava soyuq deyildi. İstərsəməz gözün qabağına gətirirsən, kadrlarda gördüyün görüntüləri, kadrlarda gördüyün və reallıqla görsən ki, insanlara, ümumiyyətlə insan insana bu cür, necə deyim, zərbə vurarmı, dəhşət törədərmi? Bu, insanın özünə təhqiridir. Əgər bununla hər hansı bir erməni sevinirsə ki, biz Xocalıda belə elədik, bu artıq insanilik deyil, bu qeyri-insanilikdir. Və bir məsələni də deyim, bax, biz indi dünənə kimi, ötən ilə kimi biz bu hadisəyə tamam ayrı kontekstdən baxırdıq, uzaqdan baxırdıq, məqlub xalq kimi, içində depressiyası, qəzəbi olan bir xalq kimi baxırdıq. Bu il artıq tamam ayrı bir kontekstdən baxmaq imkanımız var. Mənə elə gəlir ki, biz onu etmədik də, törətmədik də. Yəni, erməniyə bununla cavab vermək olmaz. Biz öz humanizmimizi daim saxlamalıyıq ki, Xocalıda törətdiyin başqa yerdə erməniyə o cür cavab vermək olmaz. Ermənilər özləri etiraf eləyirlər ki, son bu müharibənin təhlil edənlər ki, azərbaycanlılar müharibədə Xankəndinə atdıqları bombalar yalnız hərbi obyektlərə idi, bir də deyəsən elektrik stansiyası, elə yerlərə idi. İnsanların yaşadığı yerlərə atılmıyor. Bunu erməni təhlilçilər də bir-birləri artıq danışanda deyirlər və Kanadadan gəlmiş jurnalist də o dövrdə müharibə vaxtı Xankəndində olanda bunu etiraf edir. Amma ermənilər bizə hara atırdı bombanı? Gəncəyə, Bərdəyə. Bir məsələni də özür istəyirəm, deyim ki, çox doğru qeyd elədiniz. Amma o humanizm, əgər Xocalıda bu soyqırımı törədənləri hüquq baxımından Cinayətkar cəzasını əlbəttə, almalıdır, bəli. Onlar cəzalanmasa, onda o humanizmin də bir müsbət tərəfi inanmıram ki, çox olsun. Amma onlar cəzalandırılsa, əlbəttə, bizim müharibə dövründə nə ermənilərin yaşayış evlərini dağıtmamağımız, nə də orada birincisi ermənilərin qədim və orta əsrlərə aid maddi mədəniyyət abidəsi yoxdur ümumiyyətlə. Amma hər halda bir müsəlman kimi 7-ci yüzildən bəri üstünü təşkil etməyimizə baxmayaraq, qədim albanlara məxsus olan xristiyan kilsələrini dağıtmamağımız elə bizim siz deyən kimi o humanizmdən xəbər verirdi. Onları qoruyub saxlamışıq. Deyək ki, orta çağlarda, məsələn, Səfəvi imperatorluğu dövründə, yaxud ondan əvvəl Həsən Padşahın imperatorluğu dövründə, Bayandurlu sülaləsinin hakimiyyətdə olduğu zamanlarda və yaxud elə xanlıqlar dövründə o abidələri dağıtmağa kim man olur, keç kim. Amma əxlaq
ve dünya görüş, yaşam prinsipi belə eləməyə yol vermirdi. Çünkü o da Allah'ın evi hesab olunurdu. Bu həm də Türk'ün əxlaqıdır, Vuran müəllim. Bizim başka nümunəmiz də var. Osmanlı Konstantinopolu alanda qərar verilir ki, heç bir mədəni abidəyə toxunmuyor. Və indi də bu günlərim İstanbul bizim Azərbaycan Türklərinin deyil, ümumiyyətlə Türk dünyasının mərkəzi, mədəniyyət mərkəzi olan İstanbula gedəndə o abidələri biz görürük. Xocalı faciəsi kifayət qədər araşdırılmamış bir faciədir bizim yazıcılar tərəfindən. Çəkilməmiş bir hadisədir rejissorlar tərəfindən. Sadəcə ətrafında danışılıb, yəni açıq danışaq. Bunu elə şeylər var ki, onu biz özümüzə etiraf eləməliyik. Sizin Xocalı haqqında kitabını, soyqırımın səbəbləri, həyata keçirilmək üsulları və nəticələri. Əvvəldə qeyd elədiniz ki, soyqırım böyük bir siyasi sistemin bir tərkib hissəsi idi. Yəni planın tərkib hissəsi. Planın tərkib hissəsi idi. Və bu kitabda konsepsiya var. Və bu kitab Türkiyədə iki dəfə çap olunub, Almaniyada çap olunub. İndi bu gün oturub bu kitabı köçürsəniz nələri dəyişərsiniz? Əvvəla bunu uzun illər təsəvvür edin ki, 92-ci ildən 2007-ci ilə qədər vaxt keçdi. Yaza bilmirdim. Çünki həmin dövrdə mən indi Bakı Dövlət Universitetində hüquqşünasliyən Tofiq müəllimlə ikimiz də orada iştirak edirdik. Biz o dövrdə Xocalıya yol açmaq üçün həyata keçirilən əməliyyatda iştirak elədik və Əskərən Pivə Zavodu deyirlər, ora qədər getdik. Qarşıda olan tank vurulandan sonra hamımız geri qayıtmalı olduq və sonraki günlərdə də Bayaq Mir Mehdi də söylədi, Şirli tərəfdən Qaraqaya istiqamətindən o gətirilən adamlar dəhşətli şəkildə vəhşilik edilərək dünyasını dəyişmiş adamların üzərində onların Ağdam qəbristanlığına gətirilməsi, yuğurulması, onların o Xocalı sakinləri tərəfindən qarşılanması prosesi heç bir zaman gözümdən getmir və inanın ki, hərdən yuxuma da girir. O qadınların üzünü, sağ qalan qadınların üzünü cırması falan təsəvvür edirsiniz bunu. Üstündən zaman keçdikcə hər dəfə əlimə qələm almaq istəyəndə nəsə görürdüm ki, hələ nəsə çatmır. Və nəhayət 2005-ci ildən başladım, yazdım. Düzdür, ondan əvvəl 2002-ci ildə Türkiyədə, İzmirdə, universitetdə keçirilən beynəlxalq konferansda Xocalı qətlamı ilə bağlı həm bir sərgi təşkil edim, həm də çıxış elədim. Orada o vaxtı Asim Mollazadə və Sabir Hüsamxalın da iştirak edirdi. Həm beynəlxalq konferansda onun bir moderatoru da, bir bölümünün moderatoru da mən idim. Sonra oradan qayıtdıqdan sonra qərar aldım ki, bunu kitab halına salam ki, gələcək nəsillər bədii publisistika çox vacibdir. Amma tarixi təhlillə hökmən lazımdır. Niyə baş verir axı bu soyqırım? Axı bu soyqırım Xocalı ilə Xankəndi arasındakı erməni millətçiləri arasındakı mübarizə deyildi. Yaxud da Xankəndindəki ermənilərlə Ağdam və yaxud da Laçın, Kəlbəcər və s. arasındakı savaş da deyildi. Sonradan təhlil elətdikcə, məsələn deyək ki, Meşəlidə, Quşçularda, Malıbəylidə, Qaradağlıda və s. həyata keçirilən ermənilər tərəfindən amansızcasına ki, o vəhşiliyi Xocalı soyqırımı ilə bərabər təhlil eləyəndə gördüm ki, bu çox ciddi şəkildə əvvəlcədən düşünülüb, hazırlanmış və xalqa qarşı əliyalın, bu xalqa qarşı həyata keçirilən dəhşətli bir vandalizm aktıdır. Niyə eləyirdilər? Azərbaycan müstəqil olmasın. Niyə eləyirdilər? Çünki Azərbaycanlar və türklər, müsəlmanlar buna müqavimət göstərirdilər. Və bunu elə səviyyədə həyata keçirmək istəyirdilər ki, sonra eyni istiqamətdə israr edən insanlara bu bir dərs olsun. Dərs oldu mu? Əlbəttə oldu. Amma necə dərs oldu? Biz qorxub, geri çəkilərək müstəqilliyimizdən imtina eləmədik. Bağrımızın başına daş basaraq, nə qədər çətin də olsa, bir müddətdən sonra o ağır, sarsıntılı günlərdən keçib müstəqilliyimiz uğrunda mübarizəni apardıq və bugün də kiminsə satelliti deyiliksə, demək düşmən öz məqsədinə
çatmayıb. Amma biz də hələ tam kam ala bilməmişik deyə bilərik. Ona görə ki, inşallah yəqin ki, belə günlər biz Xocalıda ki, keçirəcəyik. Yaxud da sizlə bərabər xalqımız da Xocalı qətliamını törədənlərin heç olmasa bir qisminin mühakimə edildiyini görəcəyik, şahid olacaq. Bu bizdə artıq tamam yeni bir əhval-ruhiyyə yaradacaq. Yeni bir əhval-ruhiyyə yaradacaq. Bora mən dərsdən danışırsınız. Tarix böyük müəllimdir də. Siz tarixçisiniz. Yəni biz 1905-dən dərs alsaydıq 1918 olmazdı. Bu məntiqlə 1918-dən dərs alsaydıq 92 olmazdı. Çox gözəl sual verdiniz. Çox gözəl. Bəs Xocalıdan dərs almışıq mı? Yəni bunun davamı necə olacaq? Olacaq mı? Və Allah iraq eləsin. Biz buna mənəvi, milli cəhətdən nə dərəcədə hazırıq? Çox gözəl sual verdiniz. Tam səmimi söyləyirəm. Elə mən həmişə bu Xocalı soyqırımla danışanda onun üzərinə gəlirdim ki, siz bu məsələni bir daha qoydunuz. Bilirsiniz, Xocalı soyqırımı baş verməyə bilərdimi sualı bizi ciddi düşündürür. Uzun müddətli əldə etdiyimiz materialların müqayisəli tənqidi təhlilindən sonra gəldiyimiz nəticə ondan ibarətdir ki, bu soyqırım hökmən baş verəcəkdir. Niyə? Çünki bunun baş verməməsi üçün Azərbaycan xalqı müstəqilliyindən imtina eləməli idi. Ərazi bütövlüyünün pozulmasına etiraz etməməli idi. Yəni o əvvəlki kimi Moskvanın qapazaltısı olmalı idi, ona razı olmalı idi və onların məsləhət bildiyi Qarabağ torpağını da ermənilərə verməli idi. Həmin dövrdə nə də indi Azərbaycan xalqı buna razı olmaz. Azərbaycan xalqını idarə edənlər, önündə gedənlər heç bir zaman buna razı ola bilməz. Bu baxımdan da Xocalı soyqırımının baş verməməsi üçün biz iqtisadi cəhətdən güclü iqtidar müxalifət birliyi və son dərəcə ayıq-sayıq güclü orduya, qüdrətli orduya sahib olmalıyıq ki, bir daha bizim başımıza belə faciə gəlməsin. Yoxsa məsələ bilirsiniz, sözün açığı mən bəsitləşdirməyin tərəfdarı deyiləm ki, biz güya 1905-7-ci illərdəki yaxud da 1918-ci ildə xüsusilə mart ayında həyata keçirilən soyqırımları unutduğumuza görə bizim başımıza gəlmişdi. Xeyr, buna görə deyildi. Ermənilər 60-cı illərin sonlarında Xan kəndində iki Azərbaycanlının Ərşad müəllimin və qardaşın günahsız yeri həbs eləyir, orada diri-diri yandırmışdılar. Orada olan, Qarabağda olan adamlar bunu çox yaxşı bilir, xatırlayırlar da. Heç kəs yadından çıxartmırdı. Amma məsəl onda deyildi. Biz Sovet imperiyası kimi qəmzəsi adamın əlin kəsən bir imperiyada yaşayırdıq və bu imperiya bizi qardaş olub Hayastan Azərbaycan nəğməsini oxutdururdu. Amma əlbəttə bu imperiya biraz zəifləyəndə və Azərbaycan xalqı öz azadlığı uğrunda, müstəqillik uğrunda mübarizəyə başlayanda mərkəz burada öz gücün belə deyək itirməmək üçün bu ərazinin yeraltı və yerüstü zənginliklərlə dolu olan bu torpaqları itirməmək üçün bu xalqa belə dəhşətli soyqırım törədirdi ki, sən məndən aralana bilməzsən. Bax, bu baxımdan bizim başımıza gətirilən soyqırımlar budur. Biz nə vaxt Azərbaycanın müstəqilliyindən, nə vaxt Azərbaycanın ərazi bütövlüyünə pozulmasından etiraz eləməyəcəyik, onda bəli, bizim başımıza belə soyqırımlar gəlməyəcəkdir. Deməli, Azərbaycan daimi güclü olmalıdır. Tamam, doğru. Nə vaxt ki, dövlətçilik baxımından zəifləmişik, soyqırım başımızın üstünü kəstirib. Və bitib mənə elə gəlir bu soyqırımlarda. Yəni, daha biz özümüzə gəlmişik və qüdrətliyik. Faciə kimi yanaşanda, Mir Mehdi bəy, ədəbiyyat nə dərəcədə məşğul olub bu Xocalı faciəsi ilə? Biz daha çox, Boran müəllim bədii publisistika dedi, amma daha çox elə publisistik kitablar üzərindən, məsələn, Lentazın gözəl bir vacib lazımlı layihəsi var idi, əsir düşərgəsi, daha sonra kitablaşdı o. Yəni, oradakı faciələr, oradakı insan taliləri məni həmişə düşündürüb. Elə bizim söhbətlərimizdə biz toxunduq. Məsələn, John Steinbeck'in qəzəb salxımlarından sən xatırlatdın o qadının uşağa süd verməsini. Amma Xocalılı əsir qadın bir neçə uşağa süd verməkdən ötürü... Üzrəm, uşağa yox, kişiyə. Hə, kişiyə. Bu daha dramatikdir vəziyyətdir də.
uşaqla, yəni. Amma Azərbaycan qadını kişiyə süd verməkdən ötürü bir dəsmala, parçaya südünü sıxır, sinəsindən verir. Bu da bir əxlaqdır. Bu da türk qadınının əxlaqıdır. Amma Steinbeck-də elə deyil. Boran müəllim bayaq dedi ki, bu hadisənin şahidi kimi 2007-ci ilə qədər nə qədər istəsə də, çalışsa da yaza bilməyib, qələmə köçürə bilməyib. Bu artıq, yəni bu faciənin nə qədər dəhşətli bir travma yaratdığının göstəricisidir. Təbii ki, bu hadisəyə, bu hadisəni qələmə almaq üçün müəyyən hazırlıqlar lazımdır. Bu həm yazıcı bacarığı, həm müşahidə, həm hadisələri ümumi baxmaq bacarığı mənə elə gəlir ki, həm də çox dəhşətli faciədir. Yəni, bir uşağın o parça-parça olmuş bədəninin şəklindən artıq sən nə yaza bilərsən, şəkil hər şeyi danışır. Oradakı ahnalədən üstün hansı musiqini bəstələyə bilərsən. O ahnalə, o çığırtı özü simfoniyadır, özü öz həqiqətini danışır. Buna görə də 20-ci əsrdəki dünyada soyqırımlar baş verdi, Osvensim baş verdi, yahudilərə qarşı bu faşistlərin törətdiyi soyqırım baş verdi. Dünya anladı ki, birdən-birə biz elə Avropa, bu qədər böyük mədəniyyət yaratmağımızla fəxr eləyən bir Avropa, biz nə qədər vəhşiymiş, insan heç bizi dəyişməyib ki, bu 2000-2500 il əvvəlki insanla indiki insan arasında, deməli biz elm, mədəniyyət dəyişməyib. Və o Theodor Adorno var, Alman yəhudi əsilli filosof, onun məşhur sözü var ki, Osvensimdən sonra şeir yazmaq varlıqdır. Və bu düşüncə 20-ci əsrin ikinci yarısında yayılmağa başladı ki, biz bu faciələri, bu hadisələri necə qələmə alaq? Bu dəhşətləri qələmə almaq lazımdır, filmə köçürmək lazımdır. Və belə bir cərəyan başladı. Bunun Adamoviç elə Belarusiyada, SSR-də başladanlardan biri. Onlar və bu cərəyan gəldi 2015-ci ildə Svetlana Alekseyeviç Nobel mükafatı aldı. O Nobel mükafatında deyir ki, 20-ci əsrin həqiqətləri haqqında nəsr yazmaq kafirlikdir. Həqiqət özü-özünü danışır, onu bəzəməyə ehtiyac yoxdur. Yox, o aydındır. Yəni, orada baş verən hadisələr ədəbiyyatdan üstündür. Amma məsələn, bizim yahudilərə o dedin olan zülümlərdən bir piyanoçu kimi film var. Mən ona da toxunacağım. Spielbergin çəkdiyi Şindlerin siyasi kimi möhtəşəm bir film var ortada. Bizdə niyə filmləşmədi, ədəbiyyatlaşmadı? Başa düşürəm, haqlısan. Yəni, faziyələr ədəbiyyatdan üstündür. Filmləşmə də bəlkə bizim istədiyimiz kimi deyildir. Məyən qədər film var, deyək ki, doğu. Bircə saniyə bitirim. Yəni, bunları çılpaqlığı ilə, yəni sənədli roman janrında yazmaq lazımdır. Daha çox şahidlər özləri danışsın, özlər tutalım, Svetlana Alekseyeviçin əsərlərində yalnız qəhrəmanlar özləri danışır. Əlavə bəzək düzək yoxdur. Bizdə bunun əksi olan cəhdlər tutalım, nəsr kimi, hekayə kimi yazmağa çalışanda faciəyə dəyir, çilik-çilik olur sənin bənzətmələrin, sənin o obrazlı deyimlərin, təhkiyə ona uyğun gələ bilmir, götürmür, müqavimət göstərir. Bunun ən yaxşı realizə eləyən oldu Vüsalə Məmmədova, Cəhənnəmdə Böyük Çığırtı. Həmin o əsər düşərgəsinin kitablaşmasıdır. Şahidləri, əsrləri danışdırdı. Təbii ki, onu öz yazıcı süzgəzindən keçirdi, onu formaya saldı, bədii formaya saldı, onu təqdim elədi. Bax, sənin bayaq dediyin səhnə, John Steinbeck-in məşhur Qəzəb Salxımları romanı var ki, onun sonunda qadın gəlir, aclıq, yoxsulluq bir mənzərədir, girir bir daxma, görür ki, acından ölüb. Ölmək üzrə daha doğrusu. Oğluna deyir, niyə belədir? Bir həftədir yemir, tapdığını da mənə yedirib. Və qadın açır sinəsin, haldan düşmüş, süd verir ki, son belə yaşasın. Eyni mənzərəni, mən oxşar mənzərəni bu kitabda oxumuşdum ki, əsir qadın neçə gündür susuzdular və çarə olaraq bir qarcaya, dəsmala bir az südündən sıxır və onu sonra onlar dodaqlarına vururlardı. Təbii ki, burada Azərbaycan əxlaqı, Azərbaycan düşüncəsi özün göstərir. Misal üçün, Steinbeck-in o səhnəsi dünya ədəbiyyatının romançılığının ən möhtəşəm sonluqlarından hesab olunur. Pulitzer mükafatı alıb, yəni. Ən böyük mükafatlara biz bu kitabı təqdim edə bilərik. Bizdə reallıqda yəni baş verir.
Mən istəyirəm ədəbiyyatlaşsın. Mən istəyirəm bütün faciələrimiz də, bütün qələbələrimiz də kitablaşsın. Məsələn, Notre-Dame kilsəsi yananda biz böyük bir ədəbiyyat abidəsinin yandığına görə üzülürdük Həmzə. Hugo onu çevirdi. Biz də bütün kilsələrimizi, bütün məhcidlərimizi, bütün faciələrimizi kitablaşdıraq, filmləşdirək. Xocalı soyqırımı bizi öldürmədi, bizi daha da güclü etdi. Mən Xocalı soyqırımından zaman-zaman mənəvi, ruhani, hərbi güc almışam. Orada biz daha da möhkəmləndik, üşüdük. Amma o bizi zaman-zaman milli, azərbaycançılıq, türkçülük baxımından qızışdırdı, hərarətə gətirdi və bu hərarət bugün bizə qaliblik qazandırdı. Mən artıq qalib bir ölkənin vətəndaşıyam. Heç nəyi unutmayaq. Bütün cavablar yanlışdı, həqiqi olan suallardı. Xocalı soyqırımı niyə törədildi? Cavablar dəyişir, suallarsa yox, bu sual ətrafında möhkəm-möhkəm düşünməyə dəyər. Özünüzə yaxşı baxın, elə bizə də.